Yox, mən hesab eləmirəm ki, bu müxalifətin fikirlərini diqqətdə saxlamaqdır. Sadəcə o vergidən yayınma o qədər çoxdur ki, onun məcbur olub 1 milyardda yox, 1 milyard 300 milyonunu etiraf ediblər. Bilirsiniz, mən demişdim milyardlarladır. Demək və indi 1 milyard 300 milyonu etiraf olunur. Amma bilirsiniz bu 1 milyard 300 milyon kimdir? Bunlar icazə verilmədən vergidən yayındırılanlardır. Demək o vaxtı Heydər Əliyevin belə bir ifadəsi olmuşdu. Deyilmişdi ki, ölkədə qanunsuz rüşvət alma halları var. Yəni, ixtiyarı çatmayan adamlar da rüşvət alıblar. Rüşvət axı həm zaman monopoliya da olub. İndi burada da, indi Vergilər Nazirliyinin iddia elədiyi rəqəm, o deyil ki, bütövlükdə olanı budur. Daha bugündən bütün deməli şirkətlər hamısı vergini, rüsumları 100% ödəyir. Artıq ölkədə hər şey təmizə çıxıb, bütün bu proses şəffafdır. Xeyr. İndi tutub o adamları vergiyə cəlb eləyiblər ki, hökumətin, rəhbərliyin fikrinə görə onların ixtiyarı yox idi vergidən yayınmağa. Onlar özünü nəzərinə eləyiblər ki, vergidən yayınıblar. Axı vergidən yayınmaq, gömrük rüsumlarından yayınmaq bir qrup monopolistin monopoliyasındadır. Ancaq bəlli şirkətlər, bəlli adamlara aid olan şirkətlər vergidən yayına bilərlər. Bax, belə təfəkkür var. Yəni, bunu ayırmaq lazımdır. Bir var ki, ümumiyyətlə, ölkədə şəffaf vəziyyət yaradır. Kimliyindən asılı olmayaraq, hamı vergisini ödəməlidir. Gətirdiyi malın gömrük rüzumunu ödəməlidir. Hamıya bərabər şərait yaradılır. Bu tamam başqa vəziyyətdir. Bir də var ki, vergidən və gömrükdən yayınan insanların sırası seyrəldilir. Əslində, bu bilirsiniz nədir? Bu, monopoliyanı gücləndirməkdir. Əgər, məsələn, obrazlı şəkildə deyirəm, məndə dəqiq rəqəmlər yoxdur. Dünənə qədər 1000 şirkətə imkan verilirdisə ki, onlar vergidən, gömrükdən yayınsınlar. İndi, misal üçün, 100 şirkətə bu imkan tanınır. Qalan 900-ü məcbur edilir ki, gətir pulu ödə. Bu nəyə xidmət edir? Əksinə, daha da təmərküzləşmə, monopoliyanın daha da sərtləşməsi və daha çox şirkətlərin arasında qeyri-bərabərliyin yaranması. Yəni, bu yolla əslində özlərinə aid olan şirkətlərin bir tərəfdən bizi güya aldatmağa çalışırlar. Gözümüzə külüfürürlər ki, baxın, birinin ərzində bu qədər artırdıq, vergidən yayınmanın qabağını aldıq. O biri tərəfdən də rəqiblərini sıradan çıxardılar, onların bazar yerini kim tutur? Özləri. İndi bu saat nə baş verdi ki, birdən-birə hər yer Bravo marketlərlə doldu. Nə oldu? O Bravo marketlər kimin yerini tutacaq? Sıradan çıxarılan başqa marketləri. O marketlər kimin idi? Mənim, başqa adamların deyildi ki o marketlərdə. Özlərinin idi. İndi o böyük oliqarxlar, lap hakimiyyətin zirvəsi, özündən aşağı olanları sıradan çıxardılar. Bax, bank sektorunda da elədi, ticarət sektorunda da elədi, istehsal sektorunda da elədi. Yəni, buna da cəmaatımız aldanmamalıdır. Bu da bizi aldada bilməməlidir. Və Aytən xanım, mən biraz əvvəl sizin keçirdiyiniz o sorğunun rəqəmlərinə iki cümlə ilə reaksiya vermək istəyirəm. Bilirsiniz, bax, siz tərəfsiz müstəqil bir kütləvi informasiya vasitəsiniz. Yəni, mən indi hal-hazırda müxalifətə yaxın, müxalifətə bağlı bir platformada deyiləm. Və burada bizə hamı baxır. Və bu adamların arasında əgər, təsəvvür eləyin, cəmisi 6% hesab eləyirsə ki, indi trolldur, dövlət idarəsində işləyir, hamısı yenə vətəndaş sayıram, elə troll da vətəndaşdır da, neyini indi bu vəziyyətə salınıb. O 6% cəmi İlham Əliyevə etimad göstərirsə, İlham Əliyev başda olmaqla bu hökumət papağını qoyub qabağına düşünməlidir. Xeyri yoxdur, xalqı aldatmaq olmuş. Baxın, bax, birinci çıxan nəticə bu olmalıdır. Xalqla dürüst olmaq lazımdır. Xalq səmimi olanla qeyri-səmimi olanı bilir. Siz o korrupsiyanı dayandırmayınca, gerçək islahatlara başlamayınca, belə gözə külüfürməklə həqiqəti gizlədə bilməyəcəksiniz. Və bugün xalqın bu şəkildə, bir mənalı şəkildə 80%-i, nə deyir? 80% deyir, Milli Şuranın keçirdiyi mitinglər. Digər hissəsi ki, o xarici təsirlər, xarici ölkələrdə baş verənlər, elə düşünənlər də əslində qəbul edir ki, bu İlham Əliyevin iradəsi deyil. Bəli, 94% bizim tamaşaçılar qəbul edir ki, bu atılan addımları İlham Əliyev öz daxili istəyi ilə. Belə düşündüyünə görə yox, xalqa yaxşı olsun deyə yox, məcburən atır. Ona görə də xalqla səmimi olmaq lazımdır. Bu internet indi çox şükürlər olsun, elə bir vəziyyət yaradıb ki, hər şey doğrudan da şəffaflaşıb və artıq Azərbaycan xalqı məlumatlanıb, Azərbaycan xalqını aldatmağın yollarını axtarmaq lazım deyil. Bunu bilmək lazımdır. Baxın, indi bu günləri bir hökumətin sözçülərindən biri güya mənə cavab yazıb. Böyük bir
kitab, bir məqalə, bir elmi iş həcmində bir şey yazıb. Kim oxuyur onu? Baxıram sosial şəbəkələrə, baxıram adamın öz deməli hesabına, nə oxuyan var, nə reaksiya verən var. Adamlar yorulub bu yalanlardan. 25 ildir siz hələ də istəyirsiniz ki, asan xidmətlə yola verəsiniz. 25 ildir siz hələ də regionlarda olimpiya mərkəzləri tikilməsi ilə xalqı aldatmağı düşünürsünüz. 25 ildir siz hələ də indiki vəziyyəti oturub 92-93-cü illərlə müqayisə edirsiniz. Bilirsiniz 92-93-cü illərdən neçə il keçib? Bilirsiniz 92-93-cü illərdən keçən 4-də 1 əsr ərzində dünya nə qədər dəyişib? Baxın görün Çin hardan hara gəlib? Estoniya, Litva, Latviya hardan hara gəlib? Yaxşı bizim qonşu Gürcüstan hardan hara gəlib? Hətta düşmən Ermənistan o 25 il bundan qabaq Qarabağda, Xan kəndində başına ot tökülən həmin o ermənilər bu gün ildə yarım milyard dollarlıq yüksək texnologiya məhsulu satırlar. Sizin kimi bizim başımızı xarab eləmirlər pambıqla, baramı ilə. Həm izləyicilərin diqqətinə çatdırmaq istəyirəm. Məqaləni Prezident Administrasiyası Şöbə Müdiri Əli Həsanov yazıb, Azərbaycanda dərc olunub və qeyd olunur ki, Azərbaycan hakimiyyətinin son qərarları və addımları yanvarın 19-da müxalifətin keçirdiyi etiraz aksiyasının nəticəsidir. Qeyd olunur. Axı ölçüsü, tutumu, hər kəsə bəlli olan bir meydanda 3-5 min adamın iştirak etdiyi miting tribunasından hansı dəyərli və təzə fikir səsləndi? Yeni proqram açıqlandı. Hansı fərqli yol xəritəsi elan edildi ki, Azərbaycan hakimiyyəti olaraq xüsusi diqqət yetirməli oldu? Baxın, indi mənim sualım budur. Həqiqətən də Milli Şura hər zaman tənqid edir. Nə vaxtsa bir fərqli proqram təklif edirmi hökumətə və yaxud da ki, baxın, qeyd edildiyi kimi fərqli yol xəritəsi? Haytan xanım, bunlar yol xəritəsi nəzərə alındılar, bunlar proqram nəzərə alındılar. O qədər təqdim etmişik ki, mən özüm parlamentdə olanda bizim deputat qrupumuz 12 ya 13 qanun layihəsi vermişik. Nəinki proqram, hazır qanun layihəsi, qanunvericilik təşəbbüsümüz, hüququmuz vardı. Yazmışıq, qanun layihəsini vermişik. O cümlədən bax, həmin bu bələdiyələrlə bağlı, bələdiyə seçkilərinin keçirilməsi ilə bağlı, bələdiyələrin statusu ilə bağlı, təhsil qanunu ilə bağlı və s. çoxlu 12 ya 13 bir rəqəmi səhv sala bilərəm. Qanun vermişik, ona baxmayıblar. Nə qədər proqramlar təklif eləmiş, ona baxmayıblar. Bu adamlar proqram, yol xəritəsi, qanun layihəsi nəzərə alan deyillər. Bunlar bilirsiniz nəyi nəzərə alırlar ancaq? Yalnız xalqın iradəsini. Ona görə bizim onlarla qanun, konsepsiya, proqramların görmədiyi işi Azərbaycan xalqı 19 yanvarda gördü. Onlar gördülər orada və bir də ki, nəhayət, heç olmasa 19 yanvardan sonra bu adamlar nəticə çıxarmalıydılar ki, yalanla alınmır. Azərbaycan xalqı artıq sizin yalanı yemir. Necə yəni orada 3-5 min adam var idi? 3-5 min adam vardı, 21 min adamın telefonuna niyə zəng eləmişsiniz? Hə? 21 min adamın elə telefonuna zəng eləmişsiniz siz. Nə məqsədlə? Qorxmamışdınız oradan? Qorxmamışdınızsa niyə 26 yanvarda mitingə icazə vermədiniz? Qorxmamışdınızsa bütün həftə ərzində Daxili İşlər Nazirliyinin kollegiyası, prokurorluğun kollegiyası, Bakı Şəhər Polisinin səfərbərliyi, bütün həftə ərzində 4 dəfə Milli Şuranın nümayəndə heyətinin dəvət olunub, onlarla növbəti mitinglərə təzyiq, hədə xarakterli deməli, çıxışların edilməsi. Nə idi bu bəs? Qorxmamışdınız? Qorxmamışdınız, yaxşı. Olanlar keçib qutarıb. 23-də növbəti mitingimizdi. Demirsiniz 3-5 min adamıq, mani olmayın. Mani olmayın. Gedək o 3-5 min adamla növbəti mitingimizi keçirdək. Siz də bir dəfə sözünüzü tutun da, bir dəfə sözünüzü tutun ki, siz doğrudan 3-5 minsiniz və biz sizdən qorxmuruq. Biz nə deyirik ki? Onsuz da bizdən getmir söhbət, xalqdan gedir. Qorxanda da xalqdan qorxursunuz və ya qorxmursunuz. Xalqsız biz elə müstəqil bir qüvvə deyilik. Qorxmayanda da. İndi də mən deyirəm ki, bu məsələ çox asandır. 23 fevralda imkan verin. Mane olmayın, qanunları ayaqlamayın, ölkəni daha da təcrid eləməyin, xalqı daha da hiddətləndirməyin. İnsanları hər hansı qanundan kənar müstəviyə sürükləməyin. İmkan verin 23 fevralda normal qaydada razılaşdırılmış mitingimizi keçirək. Siz də gedin orada sayın, görün 3 mindir yoxsa 5 mindir bizim həmin o çağırışımıza gələn vətəndaşlarımız. Əli bəy, baxın, bir şeydə diqqətinizə çatdırmaq istəyirəm. Bugünlərdə Meydan TV-nin səhifəsində bir reportaj getdi. Bərdədə kimsəsiz bir qadın xərçəng xəstəsidir. Tək uşaqla qalıb, həyat yoldaşı da yoxdur, onları atıb. Bu reportajdan sonra vitse-prezident Mehriban Əliyeva birbaşa tapşırıq verdi.
Və Heydər Əliyev fondu bu qadını himayəyə götürdü. Həm müalicəsini, həm əməliyyatını və s. Onda belə hesab eləmək olar, yəni buna da təqdirə layiq hesab eləmək olarmı? Yəni Mehriban Əliyev özü Meydan TV-ni izləyibsə, özü... çünki bu ancaq Meydan TV-də gedib bu reportaj. Aytan xanım, əlbəttə, heç nə olmamağındandırsa, hətta mən insanların yaxşı olmadan, yaxşı görünmək istəyinə də müsbət baxıram. Bilirsiniz, bu şübhəsiz, bir nəfər insan tək xilas olsun, siz dediniz, onlar da bilirdilər ki, siz bunu demisiniz. Deməli, həmin o bir nəfər adam xilas olanda siz bunu da deyəcəksiniz. Bunun neçə min adamda fikir yaranacaq ki, aha, bunlar doğrudan da humanizmi var imiş. Amma mən də deyirəm, neçə gündür deyirəm ki, bax o canlı yayınlarda yeri gəlmişkən, xalqdan bir sifariş almışdım, o sifarişi mitingi gözləmədən yerinə yetirim. İnsanlar həmin o onkoloji mərkəzdən dad çəkir. Onkoloji mərkəzdə müəyyən mənada ölümə məhkum edilmiş o xəstələri soyurlar, onlara divan tuturlar. Kim eləyir bunu? Orada gətirilmiş o abadanlıqlar kimin atasının malıdır? Niyə o qiymətləri qoyublar? Oradakı o onkoloji xəstələrə. Necə? Yəni, Mehriban Əliyevə bu ölkədə birinci vitse-prezident deyil, məsuliyyət daşımır. Bəs deyirdilər ki, onu təyin eləyəndə ki, islahat olacaq. Bir onkoloji mərkəzi nəzarətə götürə bilmirlər. Özdə öz yaxın qohumlarının rəhbərliyi elədiyi mərkəzdir. İlham Əliyevin ən yaxın qohumlarından biri rəhbərliyi eləyir ona. Bilmir ki, indi necə olur ki, sizi eşidirlərsə, deməli bizi də eşidirlər, eşitsinlər. Bu milləti ən çox qəzəbləndirən səbəblərdən biri həmin o onkoloji mərkəzdəki baş verənlərdir. Oradakı qiymətlərdir. Orada həmin bu kimyəvi müalicə alanlar, şua müalicəsi alanlar, dərman müalicəsi alanlar, insanlar ot tutub yanırlar. Bilmirlər xəstəliyinin dərdini çəksinlər, əzizlərinin həyatının dərdini çəksinlər, yoxsa borca girsinlər. Baxın, bax o kredit var ha, bu saat biz onun davasını aparırıq, o problemli kredit dediklərimizin. Onların bir qismi həmin o onkoloji xəstələrin ailə üzvləridir. Bir qismi, mən şəxsən tanıdığım adamlar da var, ürək əməliyyatı ailəsində keçirməlidir. Gedib müxtəlif bəhanə ilə yüksək faizlə kredit alıb, düşüb o kreditin əsarətinə, ürək əməliyyatını bir təhər keçirdim, amma ikinci dəfə onun ürək xəstələnib artıq bu kredit dərdindən. Kim bilmir bunu? Niyə görə Azərbaycan bir Avropa oyunlarına, Azərbaycan xalqının 7-8 milyard dollarını xərclədiniz, amma Azərbaycan vətəndaşlarının elementar tip xərclərini qarşılamaq istəmirsiniz. Niyə görə onkoloji xəstələrin pulunu bu dövlət ödəməməlidir? Axı bu insanlar onsuz da bir bəla görüblər Allahdan. İndi hansı səbəbdənsə bu bəla gəlib çıxıb bu adamların üzərinə. Bəs bu adamların axı dövləti var. Hə, deyə bilərsiniz ki, özü yığımından eləsin. Bəs Amerikada belədir, nə bilim, Avropada elədir. O maaşı verirsiniz siz. O maaşı verirsinizmi ki, insan... Elə bir, heç olsa orta sistemi də yoxdur. O maaşı da vermişsiniz ki, onun elə bir yığımı olsun. Hətta yığımı olanları da bədbaxt elədiniz, yüz minlərlə insanın pulunu banklarda batırdınız. Onları verdinizmi? Bəlkə də bugün o onkoloji xəstəxanada əziyyət çəkənlərin neçəsinin pulu həmin o batmış banklarda getdi. Vətəndaşları aldatdınız. Necə, bax, dövlət bilirsiniz hansı işlə məşğuldur. O mənzil bazarında hal-hazırda bir iqtisadi dələduzluq var. Bir mənzili bir neçə adama satırlar, insanları incidirlər. Bu dələduzluqdur da. Cəmaat bunu daha çox bunu deməli rus dilində istifadə edirlər, maşinlik deyirlər buna. Bu dələduzluqdur. Dövlət dələduzluq eləməli deyil. Necə yəni sənin xəbərin olmayıb, sən bunu sığorta eləməmisən. Dövlət fikirləşib, vətəndaş fikirləşib ki, bank dövlətin qeydiyyatından keçib. Lisenziyası var, mən də aparıb pulu qoymuşam ora. Mən hardan bilim ki, bundan ötürü əlavə mən nələr eləməliydim? Bank batdı, pullar batdı. Nə qədər insanın, yüz minlərlə insanın, nə qədər pulu, milyardlarla pulu. Deməli, insanlar orada aldadılır. Onkoloji mərkəzdə soyulur. Əməliyyatlarda, bu cərrahi əməliyyatlarda soyulur. Dəhşətli bir vəziyyət var. Ona görə də indi burada seçilmiş bir nəfər, üç nəfər, beş nəfər müalicə olunacaq. Və siz də bu faktı geniş təqdim eləyəcəksiniz. Başa düşürəm, sizi də qınamıram. Yəni, faktı siz deyirsiniz. Fakt var. Ona görə də mən də məcburam o faktın ətraflı izahını verim ki, həmin o seçilmiş faktlarla mahiyyət dəyişmir. İstisnalar qaydaları dəyişmir. İstisna olaraq kiməsə mərhəmət göstərilirsə, bu hakimiyyətin mərhəməti deyil. İstisna olaraq haradasa korrupsiyasız, rüşvətsiz iş görülürsə, məsələn, asan xidmətdə, şərriyir isə niyə asanı şərrəmirik bəs? Bax, soruşuram.
Niyə bax Azərbaycan xalqı elə bir sözləşib bir-birinə? Nə sosial şəbəkələr demir, nə müxalifət demir. Qəbul edir ki, bəli, asan xidmətdə rüşvətsizlik. Bu oranda çatışmazlığı çoxdur. Əslində o rüşvətlə alınmalı olan pulu bir sıra xidmətlərdə pullu xidmət eləyib alırlar. O başqa söhbətdir. Amma faktı deyirikmi biz? Amma həmin o istisnalar qaydanı dəyişirmi? Sizin rəhbərlik elədiyiniz hökumətin bütün nazirlikləri, bütün komitələri, hamısı rüşvətin içində bir dənə göz muncuğu tapmısınız, asan xidmətdə biz rüşvətsiz işləməyə başlamışıq. Deməli, bunu mümkün deyilmək, hər yerdə eləyin. O cümlədən həyatın bütün sahələrində, hər yerdə monopoliya, imkan verməyin monopoliyosunu, əl çəkin, monopoliyanı kim yaradır özünüz? Bir gün əl saxlayın, nə qədər olacaq axı sizin varidatınız? Yer, göy,